Səhiyyə Nazirliyi Akademik Zərif Əliyev adına Milli Oftalmologiya Mərkəzi, Türk Cümhuriyyətləri Oftalmoloji Dərnəyi və Azərbaycan Oftalmologlar Cəmiyyətinin birgə təşəbbüsü ilə Beynəlxalq Oftalmoloji Konferans və Azərbaycan Gənc Oftalmologlarının 14-cü Beynəlxalq Konferansı işə başlayıb. 7 ölkədən 60-a yaxın oftalmolog mütəxəssisin iştirak etdiyi tədbir oftalmologiya sahəsinə bir çox yeniliklər qazandırmaq məqsədi daşıyır. Konferans iştirakçıları Azərbaycan oftalmologiyasının təməlini Akademik Zərif Əliyevanın qoyduğunu bildirib. Müasir dünyanın inkişafı nəticəsində xüsusən az yaşlılar və uşaqlarda bir çox göz xəstəliklərinə, o cümlədən göz zəifliyinə rast gəlinir. Buna səbəb yeni texnologiyalardan həddindən artıq və səhv qaydada istifadədir. Bu mövzunun müzakirə edildiyi Beynəlxalq Oftalmoloji Konfransda son dövrlər aktual xəstəliyə çevrilən göz xəstəliklərinin əsas səbəbləri ilə yanaşı, onun müalicə metodları da gündəmə gətirildi. Göz xəstəlikləri toplantısında bilimin getirdiyi ən üst nöqtələri birlikdə ələ alıb paylaşmak istiyoruz. Bu toplantının tüm meslektaşlarıma bu yararlı olacağını, son derece faydalı olacağını inanıyorum. Hem ülke hekimleri, hem region hekimleri, hem ülkemizde olan hemkarlar bu beynəlxalq konferanstan bu yenilikleri elde edip öz təcrübələrində tətbiq edəcəklər. Beynəlxalq tədbirdə çıxış edən oftalmologlar dedi ki, onlar yerli mütəxəssislərlə fikir mübadiləsi aparır. Nöqsanları aradan qaldırmaq üçün birgə çıxış yolu axtarırlar. Konfransın Zərifə Əliyeva adına Milli Oftalmologiya Mərkəzində keçirilməsi rəmzi məna daşıyır. Gənc oftalmologların inkişafı üçün təşkil edilən bu tədbir, düşünürəm, gələcəkdə oftalmologiya sahəsini daha da gücləndirəcək. Göz xəstəlikləri ilə bağlı bir çox məsələlər gündəmdədir. Konferansın məhz Bakıda keçirilməsi məncə vacib məqamlardan biridir. Azərbaycanlı oftalmologların qarşılıqlı əməkdaşlıq çərçivəsində Ufaya gələndə peşəkar, mütəxəssislərin yüksək səviyyədə hazırlıqlı olduğunu gördük. Bunun özü Milli Oftalmologiya Mərkəzinin peşəkar oftalmologlar yetişdirdiyinin sübutudur. Konfransda həmçinin oftalmologiya sahəsində baş verən yeniliklər, nailiyyətlər və beynəlxalq əməkdaşlıq müzakirə edildi. Beynəlxalq konferans sabah başa çatacaq. Ülker Əliyeva, Seymur Səmədov, Əhməd Məmmədov, ATV Xəbər.